Rowan Atkinson is considered to be one of the 50 funniest actors in British comedy. He was born in a middle class family. He suffered terribly as a child because of the speech disorder. He had difficulty pronouncing certain sounds or starting a sentence. His classmates often laughed at him. He soon became a very shy kid who didn't have many friends, so he dived to science. He spent a lot of hours studying his favorite subject. He got admitted to Oxford University. During his days in Oxford, he was interested in acting but couldn't perform because of his speaking disorder. After getting his degree, he decided to realize his dream and become an actor. A lot of TV shows rejected him because of his speech disorder. But he never stopped believing in himself. He had a great passion for making people laugh and he could speak fluently whenever he played a character. Even though he had a success with other show Mr. Bean made Rowan globally famous. He proved that even without a heroic body or a Hollywood face, you can become one of the most loved and respected actors in the world. ə dinləməyə qulaq asdıq. İndi isə gəlin dinləmənin cavablarını sizinlə bölüşüm. Və on deyim ki, kanala abunə olmağı unutmayın, bəyənməyi, şərh yazmağı, paylaşmağı da unutmayın. Gəlin birinci testimizə baxaq. Birinci testdə listen to the passage and answer question 1 to 6. What's the passage mainly about? Mətnimiz nə haqqındadır? deyir. Deməy mən kim haqqındaydı? Bir nəfər haqqındaydı. Rowan Atkinson haqqındaydı. Məsələn, A variantında baxırıq, actors deyir, cəmdədir, çıxırıq. B-də də, də həmçinin actors deyir, cəmdədir, çıxırıq. D-də də actors cəmdə, E-də də comedians cəmdə doğru cavabımız olacaq 1-də C. 2-də yenə doğru cavab olacaq C variantı. False istəyir bizdən. Səhvisdir, after yox before appearing uh, after appearing in films and TV show he got his master degree in electric engineering əksini burada olmalı idi after after he got dərəcəsini aldıqdan sonra televizorda və filmlərdə iştirak etməyə başlayıb daha sonra 3-cü də why did he dive into science niyə görə elmlə maraqlanır doğru cavab e variantıdır çünki o çox utancaq idi və onun çox dostu yox idi 4-cü də açıq sualdır. When did he decide to become an actor? Nə zaman deyir aktyor olmağı qərarı alır? Təbii ki, universitet dərəcəsini aldıqdan sonra after ə, getting after getting master dərəcəsini daha doğrusu his master's degree. Yəni həmişə hər zaman demişəm ki, Açıq sualların cavabı bəzən qapalı suallarda olur. Hansı ki bu sualın da cavabı 2-nin C variantında budur. He is master's degree olacaq. Yəni after getting his master's degree yazsaz doğru cavab olacaq. After his master's degree də verə bilərsiniz. Və ya da cümlə şəklində after he got bunu yaza bilərsiniz. His master's degree in electrical engineering. Bunu da qeyd edə bilərsiniz. 5-ci də because of his appearance görünüşüne göre ne olurdu? Sinif yoldaşları, his classmates, his classmates, often, çok zaman ona gülürdüler, laughed at him. Doğru cevaptı. Altındaki kidi karakterize eden shy olacaq. Orda qeyd olunur ki, hevoze şakit, utancaq bir uşaq idi. Bu oldu bizim dinləməmizin cavabları. İndi isə gəlin digər suallara baxaq. 7-ci sualda təbii ki, cümlə qurmaqdır baxacağıq ki xəbərimiz cəmdədir. Xəbər cəmdədirsə, demək ki mübtədağımız çıldırın ola bilməsi, yəni çıldırın iz verə bilməyir. Ona görə D variantını çıxarırıq. Ümumiyyətlə 2 4 olan variantları çıxarırıq, yan-yana işlənən variantları. Baxaq görək harda işlənib, başqa işlənməyib. Daha sonra Mübtədağımız təkdədirsə, xəbərimiz təkdədirsə, iz odur demək ki, mübtəda cəmdə olma, təkdə olmalıdır. Və bilirik ki, ancaq ilə başlayan cümlələrin xəbəri təkdə olur. Demək ki, birinci gələcək 3, sonra isə 4. Sleepwalking. Burada baxın, sifət article var, daha sonra sifət gəlir, özündən sonra ism gələcək, sayılabilən tək isim. A usual sink, yəni 5-dən 6 yan-yana olacaq. Sura isə 1, 2 doğru cavab olacaq C variantı. Yəni sleep walking yuxuda gəzmək, uyur gəzər deyir tökür. Yuxuda gəzmək uşaqlar arasında adi bir haldır. 8-ci testə baxırıq. Burada bizdən doğru zaman formasını soruşur. Baxırıq ki, burada 8-də by the time var. By the time-ı bilirik ki, sağ tərəfi, yəni by the time olan hissə Ya keçmiş sadə olmalıydı ya da indiki sadə olmalıydı. Ona görə digər variantlar çıxaram, B-ni çıxaram, D-ni çıxaram, E-ni çıxaram. Burdakı hashtag-in indiki bitmişdi. Ya addı ya C idi. Demə buranə görə biz indiki sadə veririksə, ona görə digər hissəni, ikinci hissəni biz verəcək gələcək bitmiş zaman, yəni will have completed. Belə bir variant da yoxdur. Ona görə doğru cavabınız elə olacaq A variantı. Past the time sağ tərəfi keçmiş sadə. Digər tərəfüdəki keçmiş bitmiş olur. Doğru cavab olacaq A variantı. 9-cu testə baxırıq. 9-cu testimizdə sözlərə. Bu sözdə qeyd etdim ki, 11-ci sinif sözlərindəndir. Yəni imtahanı ola bilsin ki, 11-ci sinif sözlərindən düşsün bucür. Deməli, figure out nə deməkdir? Anlamaqdır, bir problemi həll etməkdir, nə isə birə gedəcəkcə. Adjust adaptasiya hisslərmək, alışmaq, uyğunlaşmaq. 2-yə gedəcək A. Fiersdə təbii ki, güclü deməkdir. Güclü, qüvvətli üçə də gedəcək B. Doğru cavab olacaq C, A, B, C variantı. Daha sonra baxırıq. 10-cu testimizdə change the sentence into the passive voice, cümləni məçhul növə çevirməliyi cümləni məçhul növə necə çevirəcəyik? Birinci nəyə tapırıq? Tamamlığı tapırıq. C house Demək ki, cümləmiz the house ilə başlamalıdır. The house olmayanlar çıxırıq. Bu getdi. D variantı da getdi. B ilə D gedir. Daha sonra baxıram ki, cümlədə have var. Demək ki, variantlarda da mütləq şəkildə have has olmalıdır. Baxıram, hamısında var. Have has. Amma have has varsa mütləq şəkildə B olmalıdı. Variantında B yoxdur. Demək qaldı C və E variantı. İndi baxırıq. Baxın C variantına diqqətli olun. The house has been painted this school children. İndi burada biz painted-dən sonra the school children ifadəsi varmı, yoxmu? Demək bu mübtədadadır. Mübtəddanı gətirib bura. Əgər biz mübtədanı cümlədə işlədirsək isə sonlara doğru mütləq şəkildə bay verməliyik. Bay yoxdursa o səhvdir. Ona görə doğru cavabımız olacaq. Ya mübtədanı verməyəcəksiniz, də versinizsə bayla verməlisiniz. 11-ci testə baxırıq. Ali is four years old mi? Ali məndən 4 yaş. Baxırıq, böyükdür. Zən varsa elder işlənməz. Zen varsa müqayisə dərəcəsidir. Eldest olmaz, oldest olmaz, elderlid olmaz. Doğru cavabımız olacaq oldur. Zenlə elder yan-yana işlənməz. 12-ci testə baxırıq. 12-ci testdə choose the correct form of the verb, felin düzgün formasıdır. Yəni felin düzgün forması deyəndə mürəkkəb tamamlıq ola bilər. Was made-dir. Əgər məchul növdədirsə Bu feillər mürəkkəb tamamlıqda işlənən feillər məçul növdə isə görürsüz özündən sonra tamamlıq gəlməyib. Bu zaman mütləq şəkildə hansı olursa olsun, istir made kolsun, istir see, watch, feel, observe fərqi yoxdur. Mütləq şəkildə to ilə işlənməlidir. Ona görə cavabımız C idi. Daha sonra 13-cü testə baxırıq. Choose the correct interrogative sentences düzgün sual cümləsini istəyir bizdən. A səhvdir. Did vermişiksə ed düşməli idi. B sətirdə köməkçi fel ilə əsas fel yan-yana işlənməz. Cini saxlayıram. D sətirdə hum cümlənin mübtədası ola bilmədiyinə görə özündən sonra birbaşa demək xəbər gəlməsə, əgər who olsaydı, hə, doğru olardı. E sətirdə yenə köməkçi fel ilə əsas fel yan-yana işlənib, həm də did vermiş isə ed düşməli idi ya da bu cür olmalı idi. Hum invited də olmaz, burada da hum olmazdı. Buna görə doğru cavabımız E. 14-cü testə baxırıq. Can you tell me? Cümlə tamamlamadır. Bu bu hissəni verib artıq. 2-ci hissəni tamamlayırıqsa, burada sual olsa belə biz sual formasında verməməliyik. Yəni E variantına baxırıq, does keçib olmaz. D variantda baxırıq, did keçib olmaz. C variantında when-lə have has işlənmaz. B variantında həm when-lə həfəz işlənmaz, həm də have burada has keçib qabağa. Doğru cavabımız olacaq A variantı. Burda məsələn deyə bilərsiz ki, demişdi Venus sağ tərəfi bir şəl şey ola bilməz. O ə, zaman budaq cümləsində, bu zaman budaq cümləsi deyir. Mənə deyə bilsən mi? Nəy? Bu tamamlıq budaq cümləsidir. Daha sonra 15-ci testə baxırıq. I want to know all these people had come for cümlənin sonunda for olduğuna görə yahu işlənəcəyi ya da ki votuna görə cavabımız olacaq C variantı. Sonda sözünü varsa əsasən yahu ya vot işlənir. 16-cı testdə modal fel istəyir bizdən. Modal fel baxırıq ki. 4-də də heç bir problem yoxdur qrammatik cəhətdə. Demək, qruplaşdırırıq. Ya 1-2-dir, ya da ki 3-4-dür. Ya 1-2, ya 3-4-dür. Baxaq görək 1-2 də var, 3-4 də var. Düzdür, digər variantları çıxırıq. Çünki niyə təsdiqlər bir götürür, inkarlar bir. Tərcüməyə baxıb bütün insanlar sağlamlığının qeydinə qalmalıdır, yəni sağlamlıqlarına fikir verməlidir. Məsləhət bildirir və ya da malı məli 1 2 doğru cavab olacaq mənasına görə. Daha sonra 17-ci testə baxırıq. 17-ci testimizdə baxırıq ki, xəbərimiz cəmdədir və boşdan sonra cəm sim gələcəm. Sim gəlbisə içini çıxırıq, naizəni çıxırıq. Qaldı b, c, d. Nanı çıxırıq. Nandan sonra isim gəlməz. Qaldı c, d. D-ni də çıxırıq çünki Zenan Bərovun xəbəri olmalıdır tək. Ona görə doğru cavabımız olacaq C variantı. Inan Berovun xəbəri cəm olur, Zenan Berovda tək olur. Daha sonra 18-ci testə baxırıq. Choose the correct form of the verb, felin düzgün formasını istəyir. Boşluqdan sonra söz önü varsa və ismimiz görsüz cansızdır, 3-cü formada olacaq. Əgər boşluqdan əvvəl olsaydı sözün onda ing-d, ing-d verəcək. Yəni possible one fel sifət bir boşluqdan sonra sözün sonunda fel isfət 2 verir 3-cü formada. 19-cu testə baxırıq. Yiyəlik halda işlənmiş cümlələni istəyir. İstəyir. B1 səhvdir. Çünki woman apostrofis təkca apostrofla bir yiyəlik hal yoxdur. Bir çıxıram. 3 variant getdi. 2 doğrudur. Çünki yesd tək də olur, apostrofisdə doğrudur. 3 də doğrudur. doğrudur. Zena logs burada the article var. S apostrof verilib doğrudur. 4 isə yanlışdır çünki sun demand 200dür. Bunlar hamısı təkdə işlənir. Ona görə də cavab olacaq. Deməli nə? 2 3 E variantı. 20-ci testə baxırıq. Sözün öhdə fokusdan sonra onu işlənməlidir. Buna görə C yeni y çıxdı demə? Əgər ol sonra həzə word verilibsə, all in the word olmaz, ol over the word olur. Bunu yaddımızda saxlayırıq. Və ya da ol around the word, all over the word. All in the word olmaz. Ol verilibsə, sonra boşluq the word varsa bilin ki, ya of vardır, ya da arounddur. Ona görə də burada elə bizim doğru cavabımız olacaq A variantı. 21-ci testə baxırıq. Nida cümləsidir inta cümləsində nəniyəcək? Boşluqdan başlayacaq hər zaman. Sondan başlayırıq. Ar xəbərimiz, zey mübtəda. Zeyə qədər isim gəlməliydi, çünki votla başlayıb gəlib, amma ismimiz cəm isim olduğuna görə artikl olmaz. A səhvdir. Is xəbərdir, it mübtədadır. İçə qədər isim gəlməliydi, gəlib çünki votla başlayıb, amma hotel sayılabilən tək isim olduğuna görə an artikl olmalıdı, b səhvdir. C is xəbər, hotel mübtədadır, amma ha ilə başladığına görə e, bunların mübtədasında mütləq şəkildə z olmalıdı. Ona görə C variantı da səhvdir. Aha, D variantına baxırıq. Səhvdir, çünki votdan sonra əz artikel işlənmaz. Ona görə cavabımız olacaq E variantı. Sonuncu qrammatik sualımıza baxaq. <coughs> Daha sonra isə mətni yeni qaydada işləyəcəyik. Demə, burada baxırıq boşluqdan sonra onla gəlib. Onla gəlibsə, ondandan sonra isim gəlirsə, bu zaman mütləq şəkildə zəyartikl. Çünki bəzi sözlər var, sifətlər var, zəceyimizə, onluzə məyin, bunlar hər zaman zəyartikl ilə işlənir. İkinci tərəfdə də fəlmə sayıla bilən tək isim olduğuna görə bunu heçcürə boş buraxa bilmərik. Mütləq şəkildə artikl verməli. Ona görə A variantı doğrudur. C niyə olmaz? Çünki ən saitlə başla, sait səslə başlanılan qarşısında işlənir. Family isə f, samil səslə İndi isə gəlin mətnimizə baxaq. Mətnimi belə etdim sizlər üçün. Demək, mətnimiz maraqlı mətndir, əslində elə bir çətin mətn deyil. E, nə necə? 23-cü sualımıza baxırıq. What is the passage mainly about? Mətn nə haqqındadır? Baxıram ki, 3 üç abzasın üçündə də Taylor Swift, çə Taylor Swift danışılır, yəni üçündə də Taylor Swift-dən danışılır. Müəllim bir qadın Nuğəndən danışdırır. Demə söhbət neçə nəfərdən gedəcək? Bir nəfərdən. Ona görə gəlin cümlələri çıxaq. Məsələn, Y-ni çıxıram burdadır, Bloomsdur. D-ni çıxıram Singer cəmldədir. C-ni çıxıram Music Stars cəmldədir. Qaldı A, B. B də isə Vanoff sizi çaşdırmasın. Çox zaman Vanoff falan da doğru olur, amma bunu hər, -hər zaman istisnalar da bir kənarda saxlayın. B variantı deyir ki, Music Overts ən məşhur musiqi mükafatlarından biri. Xeyr, 3-ün abzaslarda mükafatlardan danışılmış ki, məsəl 2-ci abzasda baxaq, mükafatdan danışılmır, award yoxdur. Ona görə B səhfi doğru cavab olacaq. The singer winning the best best album of the year. Yilin ən yaxşını albomunu qazanan müğənnisi. Aha, 24-cü testimizə baxaraq, 24-cü testdə doğru variantı istəyir. Which statements are true according uh, to the passage? 1. Everything Taylor Swift wants to do is sing, make music and dance. B doğrudur. Çünki baxırıq ki, burada deyir I all want to do is keeping baby to do this. Nələri? Təbii ki, ə, rəqs etməkdir, daha sonra mahnı oxumaqdır. Bunların hamısını qeyd edib, ona görə 1 doğrudur. Ə, 2 baxırıq yanlışdır. The Grammy is awarded for the most records, amma burada yazılıb The Grammy is are given for outstanding achievements in music industry. Yəni ən çox satılanlara görə yox. Ümumiyyətlə musiqi sənayesində çox möhtəşəm nailiyyətlərə əldə edənlər üçün verilir. 3 Üç də yanlışdır. The Taylor Swift signed her first record contract when she was 14. Baxaq görəninə vaxt imzalayıb kontraktı. Uh, in 2005 he she signed with a big major record to become a country singer Bəli, bu yanlışdır. Çünki burada 14 yaş qeyd olunub, amma 2005-ci ildə onun 14 yaşı yox. Uh, demək 16 yaş olub, çünki 1989-da doğulub. 4-ə baxırıq. Article: Taylor Swift is the world's biggest music star. Bəli, doğrudur. 3-cü abzasın 1-ci cümləsi verilib. 4-ü doğru götürürük. Və sonuncu Taylor Swift does a lot of rights for rights of women and artists. Bəli, bu da doğrudur, hansı ki sonuncu abzasda, abl axırıncı cümləsində verilib. Cavabımız olacaq 1 4 5 B variantı. 25-ci testə baxırıq. Cümlə tamamlamadır. Taylor Swift has sold less than to 100 million records. Gəlin birinci burada rəqəm verilir. 100 milyona tapaq, tapaq. Burada less verilib. Less demək daha az. Amma burada nə verilib? Over, daha çox demək. A olmaz. B variantı çıxırıq çünki onu gördük, çıxdıq. Təkcə təbii ki, müğəenni deyil. Həm də nədir? Songwriter-dır, musiqi yazandır. Yəni bəstəliyəndir. C səhvdir, who has the same, də eyni musiqi stili var. Xeyr, baxın ikinci addasının sonuncuya country rock, electronic, synth pop və hip hop bu cürdür. Ona görə C-ni də çıxdıq. D-də deyir, deyir uh, country singer kimi tanınır, xeyr, təkcə onun kimi tanınmır. Ümumiyyətlə ən yaxşı musiqiçi kimi tanır. Doğru cavab 7. Has made a great deal of money from eras eras tapırıq. Hansı ki, burda da geydönlükdən çoxlu gəlir əldə edir. E variantı təbii ki olacaq, doğru cavab. Mən də cavabları yazaq. Aha. 26-cı testə baxırıq. 26-cı testdə. The Grammy Awards given for. Demək, nə üçün verilir deyir bu mükafatlar? Burada nə yazılıb? Are given for outstanding achievements in the music industry. Cavab D olacaq. Great accomplishment in the music industry. Accomplishment də yadımıza çal saxlayırıq ki, əçimət mənasını verir D variantda. İl 17-ci testə baxırıq. Cümləni tamamlayacaq ən azı 2 sözü dəyişəcək. In 2003 Taylor Swift 2003-cü ildə. Görək 2003-cü ildə nə olub. İli görmürük biz, amma illərən çox harda danışılır. 2-ci abzasda. Gəlin bunu rəngini də dəyişək, nə edəyək? Yaşıl olsun. Aha. 2003-cü ildə, yəni 14 yaşında, neçəncədir doğulub 1989. 14 yaşında nə baş verir? She began writing songs professional at the age of 4. Yəni professional olaraq ə, musiqi bəstələməyə başlayıb, musiqi mahnı yazmağa başlayıb. Began-ın yerinə verə bilərik biz, dəyişirəm sözü started. Baxın bu cümlədir. Mən onu dəyişəcəm began-ın yerinə started verəcəm. Dəfsəm qəli yazaq. Start it Start it sonra writingin yerinə mahnı, yəni composing də yaza bilərik, bəstələmək, mahnı yazmaqla deməkdə mahnı bəstələmək. Və ya həm də write deyəndə yazıb yaratmaq mənasını da gedir. Creating də verə bilərik. Creating cümlələrin ardı songs professionally. Bu cür və iki sözü də nə edirik? Dəyişdik bunu qısa yazdım professionally Aha. E 28-ci testimiz qalsın. Onu axırda yazacağıq. 29-a baxaq. A person who helps the poor specially by giving money. 3-cü abzasa da təbii ki olacaq philanthropists. Pul verməklə insanlara kömək edən, kasıblara kömək edənlərə deyilir filan philanthropistslər. Philanthropist. 30-da remarkable-ın yaxın mənası paraqraf 1-də təbii ki, olacaq outstanding. outstanding olacaq. 28-ci testimizə baxırıq. What do you think of popular culture? Aha, ninəcə -ni -ni biz təbii ki, 28-ci testdə inşə yazacaq və deyir ki, what do you think of popular culture? məşhur popular culture deyəndə, yəni üzdə olan insanlardır. O haqqında nə düşünürsən? Aktyorlardır, aktrislərdir. Bu haqqında nə düşünürsən deyir. Yeni gəlin başlayaq. Nə düşünürsən? Cümləmizi necə başlayacaq? I think-lə təbii ki, in my view, to my mind, I think popular culture, yəni popular people mənasına gedir. And popular people popular people have məsələn insanlar üzərində gənclər üzərində daha dırsı xüsusi e, belə deyək də təsiri var. Popular people have a great yazablər great impact great impact on young people gənc insanlar üzərində sü təsiri var yazdım mı sonra b dey onlar they gənc insanlara müxtəlif yollarla təsir edirlər they influence young people indifferent indifferent ways indifferent ways sonra yazarıq so belə ki when so belə ki məsələn yəni əksər gənc insanlar onlar kimi olmaq istəyir onlara bənzətmək istəyir most young people young people want to to look like with it to look like them onlara bənzəmək istəyir mm -hmm. Sonra yaza bilərik ki, məsəl üçün e, gəlin məşhur insanlar popular people vardı, daha çox aktivdirlər. active are active on social networking sites, social network, sosyal şebekelerde aktifdirler. So, ona göre de young, burada da üstüne people yazmalıydı, young people are affected by their pictures or the by their photos, their pictures affected. For example, or videos. We can write this. Mhm. What they can say is that these videos or these pictures reflect their lifestyle. These videos dabdəbəli həyat tərzi deyək. These videos or photos əks etdirmək nədir? Reflect. Reflect onların dabdəbəli həyatlarını zəyyər. Dabdələr, dabdələri e, deyəntə bilmədim. Dabdəbəli luxurious olacaq. Say luxurious life. Belə. Yəni culture, ə, popular culture deyəndə belə deyək də bizim deyildisə show biznesi üzdə olan insanlar, məşhur aktyorlar, aktyorisalar, müğənniləri ifadə edir. Yəni özünüzdən yaza bilərsiniz. Ən az 3 cümlə olmalıdır. Bu demək deyil ki, mütləq şəkildə 3 cümlə yazmalısınız. 4 cümlədə yaza bilərsiniz. 5 cümləyə çalışın. Cümlələrdə mürəkkəblik də olsun. Ə, birləşdirici sözlər də olsun. Birləşdirici sözlərində and sync-dir, so-dur, but if beside-dır. Bundan əlavə bağlayıcılardan istifadə edin. Because, or, so-zu, bunlardan da istifadə edə bilərsiniz. Və mütləq şəkildə mübtəda xəbər uzlaşmasına, zamanına da diqqət etməlisiniz. Bu qədər əzizlərim, kanala abunə olmağı unutmayın, bəyənmək, şərh yazmağı unutmayın. Hələlik